Sabahınız xeyir olsun, hörmətli izləyicilər. Yanvar ayının 4-də Ordubad rayonunun TV kəndindən həyətinizdən sizə salamlayıram. Axşamdan səhərə qədər qar yağmaqda davam edib. Dünən gecə yağmışdı. 15 santim olardı dünənki qar. Gündüz də hava isti olmuşdu. Biraz əriyib, biraz yapırıqmışdı. Bu gecəki qar dünənkindən 2-3 dəfə çox düşüb. Arı yeşiyin üstünde haradasa 30-35 santim olar. Yani ermiş, yapırıqmış halıdır. Karı yarıp getmək olmur. Az kalır rezin çekmelerden ayağıma dolsun. Yeni gezip sapağım boğazını ölçerim görüm necə santimdir. Bir yerde şair deyib ki, nə yaman müşkülə düşdü şimalla, la hövlə əla illə və billah. 2024-ün ilk imtihanı yaşayacaq bu ilkətdə. Bu da bizim qar qalınlığı. Yeşin içində arı da var, dünyadan xəbərləri yoxdur. Ya da xəbərləri var ki, çıqqırlarını çıxartmırlar, çəkilirlər qınlarını. Suyu qoşmuşuq. Artık su dəriyə gedir. Buradan şlakını çıxartdım, gəlir. Nəzarət eləsək. Gəsilməsə işimiz işdir. Dartdım şlakını, qısaltdım. Görək arısıyla marş neyinir. Dinən az qar yağmışdı, çıxmışlar çölə. Atlanıb düşürdülər ki, bizə yem ver. İndi çölə çıxmaq istəmirlər. Xoş gördük sizləri Ares, dünənki senari davam edir. Qar yağdı həyətdə video, sizlərə baş çəkmək. Deyəsən, sənə narahat elədim onda. Qarın qalınlığından istərin yen qabları görsəm. Digər onu. Marş qabını hanı? Buradaymış. Bizimə baxan çoxdan da belə qar görmür. TV kəndinə bu qədər yağıbsa, TV-dən yuxarı Nəsirbaza Əlahi Xoşnöcüdə ki, bu qədər yağmış olar. Birazdan sosial şəbəkələrdə izləyəcək. Yaxşı ki, qarın yağmağı bazar gününə düşdü. Yolu açarlar, sabah marşrut var TV-dən Naxçıvana. Marşrut işləyər. Böyük kətdir, xəstəsi var, vacib işi olan var.
Dünən də yolu çürüyüblər. Nəsirvaza qədər səyyah çürüyüb, geri qayıdıb. Elə dünənki qar Nəsirvazda bundan çox idi. Çox qar arzu olurdu. İndi kim çürüyəcək bu qədər qarı? Evin həndəvəri çürənməlidir. Küçə, tövləyə qədər. Əvvəl kürəklər düzəldirdim. 2 metr safı olurdu. Atırdıq, qarı səkirdik. Bir il 3-4 dənə sonundan hazırladım ki, qışda rahat qar təmizləyək. Həmin qış heç qar yağmaz. O qədər çoxdur ki, qar yarıb yamazı çıxa bilmirəm. Qar-qar deyirik, düzü. Mövzumuz elə qardır. Düz çəkməyin boyundadır. Az qalır dizə çatsın. Hələ ayağım da tam torpaqda deyil. Orada da 5-6 santim qar qalınlığı var, onu da tapdalamışam. Dünən gecə yağan qar sulu qar idi. Bu qar quru qardı. Belə qar çox sürüşkən olur. ...1989. yıl idi. Yanvar ayı değildi. Dekabr ayının 31'i idi. Papam Hamdullah dayı mən Cəvənə getmişdi. Mən də həm də qoyun otarırdım. Sürün aparmışdım. Gavaydan bu tərəfə Qızılsırda. Orada otardım, gəldim gün orta. Papamcının yanında çay içdim, onlara biraz kömək elədim. Axşam sürünü çəkdim kəndə. Əfsələddin gəldi ki, keçimiz yoxdur. Mənim yaşım az idi, başa düşmürdüm. Dedilər ki, yəqin keçi doğub, çöldə qalıb, səhər-səhər idi. Bu qədər qar yağmışdı. Dedi, gedək axtaraq hara getmişsən, düşdük qabağa. O qabağa mənim arxasınca getdiyim marşrutu dedim. Qızıl sırta çatar çatmaz gördü. Gəvən kolun dibində bir qaraltı var. Keçiydi, tapdı. Doğmuşdu, balasını da gizlətmişdi gəvən kolun altında. Kəsürdük gəldi, indi yadıma düşür. Sapıq giymişdi, sapıqın qardan. Qarın sapıqdan içəridə olmaması üçün şalvarı da salmışdı üstünə. O vaxt gedə bilərdimi? 17 yaşım var idi, indi elə bir hadisə olsa 500 metr bu qarda hərəkət edə bilmərəm. Sağ olun, hörmətli izləyicilər. Hələ qarşıda bizi gözləyən çoxlu işlər var. Gedək qar təmizləməyə, tövlə yemləməyə. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşək.